Dövlət miqrasiya xidmətinin baş idarə rəisi Rıza Talıbov Naxtəvan Ali Məclisinin sədri postundan istifa verən atası Vasif Talıbovun bu qərarına münasibət bildirib. Günün səsi infonun suallarına cavablandıran Rıza Talıbov atası ilə bağlı heç bir şey danışmaq istəmədiyini, hazırda Bakıda yaşadığını və öz işi ilə məşğul olduğunu deyib. Onun sözlərinə görə istifa qərarından sonra atası ilə əlaqə saxlamayıb. Atanızın uzun illər tutduğu postdan getməsini necə qarşıladınız sualına isə Rıza Talıbov Hər kəsin öz işi var deyərək əlavə şərt verməkdən imtina edib.